havaləni nəqidlədilər və yenə də kvadrat tənliklə həqiqi köklər həqi, düstunun tamamıdır. Bu dəfə isə köklər üzərində əməllər məzmununun tamamı olaraq vurma və yaxta bölmə və başqa əməllərdən danışacağam. Burda baxın, iki kökü bir-birinə vurmuşuq. Yenidən toplama e, xətti yapmaq lazım olacaq. Bilmişdik ki Toplama çıxarma zaman köklərin içindəki ifadələr bərabər olmalıdır, köklərin dərəcəsi də bərabər olmalıdır. Amma vurma bölmə zaman sadəcə köklərin dərəcəsi bir-birinə bərabər olmalıdır ki biz bu zaman bu köklərin içindəki ifadələri bir-birinə vuraq və vuranda nə edirik? Bir kök xaricə çıxarıb içindəki sadəcə kökün içindəki ifadələri bir-birinə vururuq. İndi isə tənqisə baxaq. Bu riyazi ədədlərcə verilən həm kökün xaricində, həm köklərin daxilində ədədlər var. Bu zaman əvvəlcə kökün xaricindəki ədədləri bilginə alırıq. Bunun qarşısındakı ədədlə bunun qarşısına qədər, bunun qarşısına qədər 1 saylıq. İkinci əvvəlcə bu 1-ə vururam, eləyir 2 Kök işarəsi çəkib kökün daxilindəki ifadələri bir-birinə vuraraq uyğun bir aldıq və sonra 2 kök altında aldı. Məsələn bu cür misallar var da. Bu cür misallarda 75-i 0-dan 115-ə vura bilərsiz. Amma mən səbəb elə bilmirəm ki 75 qalsın. Siz ümumiyyətən məsələn mərhamğa veriləndən keyin kök altında Əgər digər ifadələr olarsa, onları kəsr ifadə etsəngə, dan yani, aldı kəsrləmək eləyir. %10-u de. Və məsələn ixtisarlar varsa, edin. Və ya müxtəlif sadələşdirmələr varsa, edin. Baxaq görək nə edə bilərik burada. Əvvəldə bu 75-i vuruq şəklində yazaq baxı, nə edəcəm? 75-i necə yaza bilərəm? Yaza bilərəm 25 vur 3 şəklində yaza bilərəm. Və ya bu da 15 vur 5 şəklində yaza bilərəm. İndi mən niyə belə yazdım yerə? Baxın. Biz demişdik ki, kökün dərəcəsi məsələn 2-dirsə, kökün daxilində 2 dənə eynidə farsa, onun biri çıxıb gedə. Çünki 15 vur 15, deməli 15-in kvadratıdır, cavab 15 çıxacaq. Deməli baxın, bir də bir. Yəni, kökün dərəcəsi, yəni hər iki kök eynidir də burada. Kökün dərəcəsi eynidir e, 2dirsə, kökün daxilində 2 dənə eyni ədəd varsa bir-birinə vurulmuş halda onun biri çıxır daxildən. 15 vurulur. Sonra baxaq yerəklə çıxıb törədəm. 100, 100-dən 10 çıxıb 10. Biz bunu 10-luq 10 demək. Nahlaqda yazın, siz onu aparın. Də nə qaldı? 5 qaldı bir yana. 5-dən çıxır. Heç nə çıxmadığına görə bu da birinə görə heç nə çıxmırsa o kökün altında da qalır. Bir az da sadələşdirmək eləyək. İkinci qaldı buna. 3. Burda ayrı-ayrı yenə yəni köklərdir və sadələşilsə də 64-dən çəkib çıxır. İki altrı nötsün zamanı üçün toplamda oğlu məsələn buqlarına ayırabilərik. Oğluqlarına ayırsaq, məsələn üç ayırabilərik. 1 vurulur, 10 hissə verilir. Eee artı vur 5 hissə 23 vur 10 hissə vermirik. 15 vur 2 hissə vermiksə, deməli o qalıqda 35-də qalar deyək. Bu kimi misallarda, bu kimi misallarda biz bunu ayrı-ayrı kök -ayrı altında saxlayaq. Bizə çox əlverişli şey vermir. Buna görə də siz əvvəlcə baxın ki, görüm bəlkə kökün altında da nə çıxmaması olar. Bəli, kök altında əvvəlcə eləyirik. Sağ etsə idi, lazımdır kök altında 2/4. 4-də bir. Bir, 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 bir də nə deməkdir? 1 vuruqda 1 deməkdir. Naradan 1 dənə 2-də bir çıxır. Tamamdır. Bu yer misallar daha. 2 kök altı 25 - kök altı 16 = 2 kök altı 9. Bunu sadəcə məktəbin öyrə bilə bilər hesablayanda xərlətdik deməkdir. Buna görə də tələsməyin siz. Əvvəl də tək-tək təkllərə baxırsınız görə həmin olar. Daha artıq ki, tək-təkli köklərdən cavablar çıxır. Deməli nə deməkdir? 2 kök altı 25 adda məktəbdir. 2 vurax kök altı 25 deməkdir. Kök 5, kök 4, kök i̇ki kök altında 25-dən yani cavab 5 çıxarır. İki kök altında 16-dan cavab 4 çıxarır. İki kök altında 9-dan cavab 3. İndi baxaq. 2 kök altında 25, yəni 2 vurax 5. Belədi 10 - kök altında 6-dan 4 çıxdıq əmədik. 2 kök altında 9, 9-dan 3 çıxdıq. Bunun görə 2 vurax 3. Belədi 6. 10 Bu deyim insan vurduysa vurmalıdı. Vurma, vurma oğluğuna görək kökün xarizindəki ədədlərə bəzə bura. 3 bunun qarşısında 1, bunun qarşısında 4. 3 * 1 = 3 * 4 = 12. Bu 1. Sonra onun kök çəkib kökündəkiləri bildin hamı doğrusu. 2 * 5 = 10, onun 10, doğluğuna 10, 10 100. Və sonra bərabərdir 12 bura 100-dən, təbii ki, 10-a bölünür. Bu ifadə, bu ifadədən nəticə çıxarır. Burada şərtlər nədir? Bax, bu ifadəni əvvəldən ortaq vuruqla nəhrədə kəsirik. Nəyin vurulduğu, vurulmuş nəhrəti lazımdır. Burda sabitdir. Bax, bu kökündəki ifadənin bir-bir paylanma ş yolu ilə bildiyin ötədən sıra vuracaq. Buranda mənim olacaq. Elə qışada zəng yuraq. Baxın, bu kökün Bu kəsirə vuranda bax bu 1.5-nə 1.8-ə keçdim etmək. Kök işarəsinin dərəcəsi necədir? 2. 2 də o kökün dərəcəsi 2 olduğuna görə, içəridə 2 dənə eynidə dolduğuna də görə bunun biri çıxır bunu da. Deməli burdan çıxdırıq 1.5. çıxa. İndi təzədən bunu fəydalama üçün buradakı mənanə. Vuranda bu dəfə 7.5-lə bəxti qısar. Yerdə qaldı kök altının ümumi Kök, kök altında 1.3 vuraxdı 1.3. Bu da nə deməyidir? Kök altında 1.3 vuraxdı 1.3 isə 1 dənə 1.3 çıxır da, sələ. Baxam da isəni yenə qəbul edirəm. Baxam, kök altında 3 vuraxı 3 düşsə. Bundan 1 dənə 3 çıxacaq, sələ. Niyə görə? Baxam, Belə qənaət fərqə üç, üç kvadratə deməkdir. Bu da kvadrat fərq. Bu kvadrat üstə gedir həmçə qalın hissələri kök altından. 2 dənə. Dərəcəsi 2 olduqda. 2 dənə eyni ədədlər varsa bunun biri çıxacaq. Qramıdır. Bu çarxələrin vurma Bahəs. Növlər hələ bir-birinə vurulur. Adi qarda da elə bir niyətcənin nöqtəsini bir-birinə vura, vura bilirik. Bu şəkildə də nöqtələri bir-birinə vuracağıq. Yəni birinci nöqtədə də hər bir həddi ikinci nöqtəsinin hər bir həddinə ayrı-ayrılıqda vuracağıq. Başqa kök altında alsa. Altın. Kök altında altını əvvəlcə ayrı-ayrılıqda bunları birgə vuraq. Kök altında altını, kök altında içə hamımızda. Kökün içindəkilər vurulur. Qalır kök altında 18 burə keçəndə 6-nın kökündə, 2-nin ikisinin kökünün altında olduğuna görə, əvvəl işarələrin burda mənfi, müsbətə mənfiə vurdum elədim, mənfi. kök altında 42. Söri keçirəm buna. Müsbətin üstə vurduğum müsbət, çünki ikisi də kökün altında olduğuna görə, kök yazdım, mənfi 42. Əlavə keçəndə 10-un kökündə, 2-nin müsbətə mənfiə vurdum elədim, mənfi. kök altında Valeri. 7 xiyafta 94. Davam edək. Daha, daha kök altında 42 var. Sağda kök altında 18, sağ kök altında 98. Buna da bir rəqəm ifadə etdirir, niyə razılaşdırır? Yəni 2 vuruq şəklində. 18-i yaza bilərikmi? 9 vuruq şəklində yazıb, Valeri, 9-dan 3 çıxacaq, söylə. Bu 2-də qalacaq kökün altında. Nə salam. Çıxaq. Bunun çıxını yazıram da bu. 98-ə nə yazmaq olar? 49 * 2-ni yazmaq olar. Demə, 49-da 8 çıxdı 7. Bu 2-nə oldu, qaldı kökün altında. İndi baxaq. Çıxma vəziyyətinə gəlmişik. Çıxma vəziyyətində köklər bərabər olmalıdır, bərabər. Deməli 3 kök altını 2-dən 7 kök altını 2-ni çıxıram. Bundan bunu çıxa bilmədiyimə görə əksinə çıxıram və mənfiyi yazdığım qarşısında. Dörd dəfə qaldı. Bu mürəkkəbdir. Həmin alqoritmdə bundan fərqi yoxdur əslində. Yəni yenə də biz paylama şuyundan vura baxa bilərik, amma bir şeyin unutacağını çarpdıq. Bu görünəyə oxşuyur. A çıxar B, a + b düsturu budur buruna qamene necə oxuduq? a-nı a-ya vurduq, b-ni b-yə vurduq və arada çatma işarəsi. Və sonra gəl yenəcək. 2/6 nəticə kök altında iki az vuranda indi daha nə oldu? kök altında 2 vurax kök altında çıxa, kökündəki vurax kök altında 2 bərabərdir. Kök altında biz bunları bir kökün altında sala bilərik ya. Belə də bərabərdən eynidir. Bir kökün altında yasaq 3 va çıxa 2 vurax bir də nəmlərimişdim? Çünki dərəcəsi 2 olduğuna görə 2 dəfə həddən 1 dəfə çıxıb. Çıxıb 1 dəfədən 1 dəfə çıxıb. Cavab 1. Demə, gəlin bu cüzə mişələ. Baxın Burda məsələn belə bir şey sadəlik var. Baxın ki, biz sadələşdirə bilərik. Yuxarıda köklər yoxdur, aşağıda köklər var. İndi nə vaxta bu onun biləndə bilən ixtisar edir. Yəni bu bəyin qobeni nə vaxta xərir. Deməli biz burda hansısa bir qışdır, cilindir nedir ki var. Hansı düşdür. Gəlin daha. Baxa, baxın, bu b. Ben. Bu bəyin pik ən zamanda kök altında dayanacaq. Yəni baxın Kök altında b kvadratı nə deməkdir? Elə bu kvadratla burada kvadrat var axı. Getcisə elə b çıxmır mı nişanı içə keçələ. B çıxır. Deməli istəninə adi ədədi siz kökün altında sərzək şəklində sala bilərsiniz. Burada baxın həmən bir ədədi kvadratnə yətdirəm. Çıxır. Deməli mən indi o 11-i necə yaza bilərəm? Kökün altında 11 yazmaq yerəncə onda 11-i kvadrat şəklindədir. Sağ kəçə bəhram, sağa dəyirəm. Niyə gəl dəyirəm? Yuxarıda düşür gündür. Atıram düşdürü kvadratlar düşsə oldu. Yan keçik çoxunuz gördünüz. Bu, artıq müxtəlifən qısa düzməsəcək. Hamısı bir-birinə gedir qayda ayrı 11 nömrəli DP-nin DP-to. Bu məsələm bax. Yaxşı. Aha. Qulaq. Burda yeni yerlərəm. Burda baxıram ki, nəsa düşdür görmürəm. Burada gəldim, bax bunun a-nın üstü 1/2 o da məqəsdə. Bax burda gəldim. a-nın üstü 1/2 o da məqəsdə. Buna aid aidə videoda gəld etmişəm. Gələcək videolarda olacaq. Am burda qısaca gəldim ki, deməli üstü baxın, rasionall ədədlər olduqda bu kök altında yazıla bilər. Yəni bilə? tök altında əvvəlcə bu ifadəni yazıram, yəni bu a'nın yadı. Yəni bunları kökün dərəcələrinə necə qayalayıram? Məxrəci elə bax buraca köçürürəm, görürsünüz, kökün dərəcəsi. İndi rəcavdə a'nın içisi qərar. İndi bu iki yazılmadığına görə bu tök altında a verir. Yenidən bunu ayır bu videoda keçəcəyəm. Siz də baxın. İndi baxın. a - b-nin kvadratı Və burada a - a2/b. Bunu bir az əlavə sadətləşdirməyə gəldik. Bu artıq kökün altında a deməkdir. Ona görə bir də burada kökün altında ifadənə e, işlətməliyik. Yəni a-nın kvadrat şəklində yazası olsa, kök altında yazılmır. c - b-nin kvadratı. Aşağıda yenə bu a-nın kvadratı - bu elə üzvi kök altında a deməkdir. Qoyası edək. Və bura E bu P ni də əlbəttə ki kök altında yazmaq lazımdır. Yəni yazma, sadəcə yazmaq tələb olardı. Yəni sadəcə yazmağa lazım olsa yazaq. İndi baxaq, yuxarıda baxaq ki kvadratdan gəlir. Gəlməyənü üsbu şəklində yazaq. aşağıda isə hər iki tərəfdə a olduğuna görə daha düzsüz kök altında a olduğuna görə. Onu ortaq vuruq şəklində çıxarırıq. Bax burada 2 dənə kök ifadəsi var da, ondan bunun biri qalır yerdə çıxa. Burada isə qeyd var. Yarımçıq getdi. Aldı. Tekaldan da aldı. Getdi. $\sqrt{2}$ kök altında arzı. var. Nə qonsa var. Bu misalda artıq 1 aşağıda a + 2 kök altında kök 1. Burada kök şura səldığına görə, deməli biz bu bir şey köklər a-ları da kök işarəsi altında salsaq yaxşı olar. Bu eləyir a-nın kvadratı - 1. Bu eləyir kök altında a-nın kvadratı + 1 kök altında a. Kvadratı, bir. Aşağıda bizə nə xatırlatdı? Bəli, müxtəsar vurma düsturu hansı? Ki verin Kök altında anın kvadratı, burada 1-in kvadratı, ortada da onların hasilinin 2-ni. Deməli mən bunu düşlük şəklində yığılsaq, kvadratı açacam, olacaq kök altında a. çıxa, görə ortada hasilləri çıxsa, deməli bunun biri mənfi biri müsbət demək. Çıxa, digər kvadrat şəklində olan hissəni, yəni 1-i. Da kvadratın kökə darin üstündə yazırıq. Bu da bir bir düşlük. Baxın 1-in kvadratı yazmaq olar. Bunu da açsaq kvadrat şəklində. Əgər bu düsturlara çətinlik çəkirsinizsə, əvvəlcə bu düsturları mükəmməl şəklində öyrənin, ondan sonra bax bu hissələr sizə çətin olmur. Yaxşı. Nəticəyə gəldik. Bundan sonra İrəli səhnədən qurtarmaq lazımdır, amma mən yəni sağdan qurtarmaq üçün sizi videoda gətirəcəm. Ondan sonra burda o gətirməmişəm deyəm. Burda bunu bu şəkildə saxlayıram. Digər videolarda tamamını isteyirəm.